Tərəflər bu həftə iki dəfə danışıqlar masasına otursa da, heç bir nəticə əldə olunmadı. Belarusla sərhəddə baş tutan ilk görüşdə buzlar ərimədi. Heç ikincidə də, sadəcə ikinci görüşdə bəzi humanitar razılıqlar əldə edildi. Müharibənin gedişində Zelenskinin növbəti həmləsi öz nəticəsini verdi. İllərdə Avropa İttifaqının qapısından içəri buraxılmayan ölkələrdən fərqli olaraq, Ukraynanın bir anda quruma üzlüyü üçün namizədliyi qeyd alındı. Bundan sonra nələr olacaq? Nərmin Nurəddin qızının sujetində. Uvajna, будь ласка, слідкуйте за детальною інформацією. Российские солдаты и офицеры действуют мужественно, как настоящие герои. Ukraynanın bəzi şəhərləri artıq xarabalığı xatırladır ki, vilayətinin Baradyanka qəsəbəsi ruhlar şəhərinə çevrilib. Ölkədə qorxu, vahimə, narahatlıq hər gün artır. İnsanlar sığınacaqda yaşamağa məcburdular. Müharibənin şiddəti isə səngimək bilmir, tərəflər silahı yerə qoymaqda niyyətli görünmür. Əksinə, atom elektrik stansiyası yaxınlığında atəş açılması dünyanı silkələdi. Bu təhlükədən sonra NATO-ya üzv olan ölkələr toplandı. Təşkilatın baş katibi Jens Stoltenberg Alyansın Rusiya ilə münaqişəyə can atmadığına diqqət çəkdi. NATO bu münaqişənin bir hissəsi deyil, NATO müdafiə alyansıdır. Biz Rusiya ilə hərbi münaqişə axtarmırıq. Biz dinc sakinlərə hücumu qınayırıq. Ukrayna prezidenti Volodymyr Zelenskin isə NATO-nun Ukrayna səmasını bağlamaqdan imtinası qəzəbləndirdi. Bundan sonraki hadisələrə görə məhz alyansın məsuliyyət daşıdığını dedi. Siz ortaq Avropamız, ümumi azadlığımız, ümumi gələcəyimiz üçün tökülən qanımızın əvəzini litrlərlə yanacaqla ödəyə bilməyəcəksiniz. Bundan sonra insanların ölümünün hamısı sizin üzünüzdən, sizin zəifliyiniz, laqeydliyiniz səbəbindən olacaq. Nüvə silahının tətbiqi ilə bağlı səsləndirilən fikirlər isə gərginliyi həftə boyu yüksəltdi. Rusiya Xarici İşlər Naziri dünya liderlərinin nüvə müharibəsi təhdidinə toxunaraq qeyd etdi ki, NATO nüvə silahı barədə danışa bilməz, çünki alyansın belə silahı yoxdur. Fransalı həmkarının sözlərini isə məsxərəyə qoydu. Не забудьте посмотреть то, что заявил мой коллега Жан-Ив Ледриан, министр иностранных дел Франции. Fransalı həmkarımın nə söylədiklərinə baxmağı unutmayın. Fransalıların simvolu xoruzdur, ona görə də tez-tez xoruzlanırlar. O bəyan edib ki, Putin bilməlidir ki, Fransanın da nüvə silahı var. Bunu mən və ya Putin demir. Bunu o və yeni xarici ofisin rəhbəri təyin edilən xanım Tras bəyan edib. Ukraynanın Avropa İttifaqına üzv qəbul edilməsi üçün namizədliyinin təsdiqlənməsi Zelenskinin gözlənilməz gedişi kimi dəyərləndirilirdi. Onun Avropa parlamentində çıxışı ayaq üstə göz yaşları ilə alqışlandı. Vladimir Putin isə Ukraynada Rusiya ordusunun həyata keçirdiyi əməliyyatların plan üzrə qrafika uyğun getdiyini dedi. Putin, Rusiya-Ukraynadakı münaqişəni dinc yolla həll etmək istədiyini də açıqladı. Lakin qeyd etdi ki, hazır ki hakimiyyət Ukrayna dövlətçiliyinin gələcəyini sual altına qoyur. Axı Donbasdakı insanlar kimsəsiz heyvanlar deyil. Bu illər ərzində burada 13-14 min arası insan qətlə yetirilib. 500-dən çox uşaq ölüb və ya şikəst olub. Özünü sivil adlandıran qərb cəmiyyəti bunu görməzdən gəlir. Tərəflərin bir həftədə iki dəfə görüşü isə müsbət addım hesab edilə bilər, hərçənd ciddi irəliləyişə nail ola bilməsələr də. Sonuncu görüşdə buzların az da olsa əridiyini müşahidə etdik. Döyüş meydanında bir-birinə amansız davranan tərəflər bu dəfə əl uzadaraq görüşdülər. Sülh danışıqlarının ikinci raundunda mülki əhalinin evakuasiyası üçün humanitar dəhliz qərarı sevindirici olsa da, tunelin sonunda hələ də işıq görünmür. Nümayəndələrin sabah yenidən görüşəcəyi gözlənir, amma bir çox analitiklər bu danışıqların tezliklə nəticə verəcəyinə şübhə edirlər. Danışıqlarda ciddi irəliləyişə nail olunmamasına səbəb tərəflərin öz tələblərində qırmızı xətt cızmasıdır.
Rusiyanın 3 əsas tələbi var. Birinci, Ukraynanın neytral statuslu olması, yəni NATO-ya qoşulmaq niyyətindən əl çəkməsi. İkinci, Kırımın Rusiya ərazisi kimi Donetsk və Luqansk vilayətlərinin müstəqilliyini tanıması. Digər isə... Ruslar nəzərdə tutur ki, Ukraynanın siyasi sistemində radikallar, faşistlər çoxdur. Onlar idarə edirlər ölkəni, ona görə onlar uzaqlaşmalıdırlar hakimiyyətdən. Rusiya tərəfi qeyd edib ki, Zelenskini prezident kimi hələ ki tanıyırlar. Danışıqlar nəticə olmasa, təbii ki, çalışacaq Rusiya tamamilə Ukrayna nəzarət etmək, Zelenskini dəyişdirmək və s. Ukrayna isə əsas iki tələb səsləndirir. Atəşkəsin elan olunması və Rus qoşunlarının Ukrayna ərazisindən çıxarılması. Zelenski müharibənin ilk günlərindən elan etdi ki, neytral statusla bağlı danışıqlara hazırdır. Amma Kırım məsələsində Rusiyaya güzəştə getmək istəmir. Bu Kırım məsələsi çox mürəkkəb bir məsələdir. Mən inanmıram kimsə burada güzəştə getsə. Burada Rusiyanın yanaşmasında, tələblərində müəyyən bir dönüş var. Və artıq Rusiya deyir ki, bu denatifikasiya məsələsini qırağa qoyub. Ola bilsin ki, müharibənin gedişatı nəticəsində Rusiya artıq digər məsələlərdə də müəyyən bir dəyişiklik baş verəcək. Təbii ki, görünür ki, Rusiya belə bir müqavimətə hazır deyildi. Son danışıqlarda Rusiyanın mövqeyində müəyyən dəyişikliklər aydın sezilir. Rəsmi Moskvanın tələbi azalır. Düzdür, Rusiya üçün də qırmızı xətt Kırımdır. Eyni zamanda Donetsk və Luqanskda Rus qoşunlarını saxlamaqda maraqlıdır. Amma digər ərazilərdən onlar çıxacaqlar. Bu söhbət gedir yəni müharibədən əvvəl olan vəziyyətə. Bilirsiniz, amma buna bu bir çətin məsələdir. Onun ki, Rusiyanın liderləri bu müharibədə, bu müharibəni deməli başlayarkən müəyyən bir hədəfləri qoymuşlar. Belə çıxacaq ki, bu hədəflərə nail olmayacaqlar və burada ancaq söhbət gedir ki, bu müəyyən bir hərbi sistemlərin Ukraynada yerləşməməsinə razı olacaqlar. Türkiyə isə Ukrayna-Rusiya müharibəsinə son qoyulması üçün hər iki ölkə ilə danışıqlarını davam etdirir. Ukrayna Prezidenti Volodymyr Zelenski ilə telefon danışığı aparan Rəcəb Tayyib Erdoğanın bugün isə həmkarı Putinlə telefon danışığı olub və prezidentlər Ukrayna böhranından həll yolunu müzakirə ediblər. Hadisələr sürətlə dəyişir, simalar, niyyətlər, planlar aydın görünür. Nüvə silahı qorxusu, 3-cü dünya savaşı təhlükəsi isə kandardadır. Hər halda tərəflərin masa arxasına qayıtmağa istəkli olması sevindiricidir. Hadisələrin necə davam edəcəyi isə əməliyyatların və danışıqların gedişatından asılı olacaq. Amma acı reallıq budur ki, sadə insanlar, qoca, qadın, uşaqlar, böyük güclərin marağının qurbanı olur. Günlərdir gün işığına həsrət qalan körpələrin həyatlarını məhv etməyə heç kimin haqqı yoxdur.